Hörmətli sahil müəllimin çıxışı ilə mən tanışım. Və qətiyyən reallıqları əks etdirmədiyini insanlarımızın gözünə baxa-baxa, mətbuat nümayəndələrinin gözünə baxa-baxa doğru danışmadığını düşünürəm. Sahil bəy bilmirəm niyə hər bir uşağa 100 manat uşaqlığı nəzərdə tutub. Deyir 2 milyon 700 min uşaq var. Biz hər birinə 100 manat uşaq pulu versək, bu aya 270 milyon manat edir. Bir ilə 3 milyar 300 milyon manat edir. Bilirsiniz, Sahil Babayev deyir, hər hansısa bir layihə qəbul olunanda, sosial layihə qəbul olunanda 10 illik nəzərdə tutulur. Bu da 33 milyard manat deməkdir. 33 milyard manat deməkdir 10 ilə. Və dövlətin bu qədər xərç tələb etməsi demografik vəziyyəti deyir. Mən elə buradan həm Sahil Babayevə, həm onun pozisiyasını müdafiə edən iqtidar nümayəndələrini üzr tutub deyirəm. Birincisi, niyə 100 manat? Bu uşaq pulu nədir? Birinci, bu sualına cavab tapmaq lazımdır. İkincisi, niyə 100 manat Sahil Babayev götürüb bu şkalanı? Uşaq pulu budur ki, evlatlarınız var, izləyicilərimizin evlatları var. Mənim evladım yoxdur, subayam, ona görə özümü şamil etmədim. Məsələ budur ki, dövlət vətəndaşına körpəlikdən 18 yaşına qədər dayaq olur. 18 yaşında da gəlir, qapını döyür. Deyir, bu günə qədər 18 il mən sənə qayğı göstərdim. İndi sənin dövlətə, sənə qayğı göstərmiş dövlətə, vətənə xidmət etmək yaşında. Gedək, vətənə əsgər kimi xidmət et. Amma bu günlərin vəziyyət necə? Vəziyyət belədir ki, Afət xanım evladının özü böyüdür. Dövlət qayğısı, yəni dövlət qayğısı müxtəlif sahələrdə var. Mən bunu da demək lazımdır. Çox uşaqlı anıya təqaüd verilir və s. Sadona olar, 5-6 dənə platforma var. Müavinətlər var. Amma digər müavinətlər varsa, uşaq pulu niyə olmasın? Və niyə 100 manat Sahil Babayev bunu götürür? Məyərlərim, mən burada elə riyazi rəqəmlərlə bu məsələni istəyirəm deyəm. Təsəvvür edin, 100 manat yox. Günə 1 manat. Yəni, aya 30 manat. Hər bir uşağa uşaq pulu verilsə, simvolikdir, amma verilsin. 30 manatla heç bir uşaq və yaxud da heç bir valideyn varlıqası deyil. Amma bu da dövlət qayğısıdır. Aya 81 milyon manat pul edir. Aya 81 milyon manat ilə 972 milyon manat edir. İlə. 10 ilə də 9 milyard 720 milyon manat edir. Daha Sahil Babayevin dediyi kimi 1 ilə 3 milyard 300 milyon eləmədi. 10 ilə 33 milyard eləmədi. 10 ilə 9 milyard 720 milyon eləyir. Bir ilə 1 ilə də heç bir milyard etmir. 1 milyard manat etmir. 972 milyon manat edir. Verib günə 1 manatdan 30 manat simvolik. Və yaxud da tamam, düşünürsünüz ki, əsaslandırırsınız ki, demografik vəziyyət yaxşıdır. Bu səbəbdən uşaq pulu vermək lazım deyil. Tamam, demografik vəziyyətə görə uşaq pulu vermirsiniz, qoyaq bunu qırağa. Uşaq pulunu qoyaq qırağa. Bir başqa layihə həyata keçirin. Hansı layihəni? Misal üçün. Demografik vəziyyət yaxşıdırsa, təhsilin vəziyyəti ilə bağlı təhsil təqaüdləri verin. Necə? Bunu da mexanizmini deyim, fikrimi tamamlayıram. Baxın, birinci sinifdən dördüncü sinifə qədər bir rəqabət mühidi uşaqların təhsil olan həvəsini artırmaq üçün, təhsilin səviyyəsini qaldırmaq üçün simvolik mükafatlar verin. Birdən dördə qədər, misal üçün, 5-dən oxuyanlara 20 manat, 5-4-dən oxuyanlara 15 manat aylıq, 4-3-dən oxuyanlara 10 manat, 3-2, yəni oxuyanlara 5 manat. Bu simvolikdir. 4-4-dən sinifdən yuxarı, 5-dən 7-yə. Həm də həvəsləndiricidir, bir rəqabət mühitidir. Gələcəm, bunun nəticələrini deyəcəm sizə. 5-ci sinifdən 7-ci sinifə qədər. 5-dən oxuyanlara, misal üçün, 30 manat. 4-5-dən oxuyanlara 20 manat. 3-4-dən oxuyanlara 15 manat. 3-2-dən oxuyanlara 10 manat. 7-dən 11-ə. 5-dən oxuyanlara, misal üçün, 50 manat ya 60 manat. 4-5-dən oxuyanlara 40 manat. 3-4-dən oxuyanlara 30 manat. 2-3-dən oxuyanlara 20 manat. Bu nə deməkdir? Bu, birincisi ölçüdə təhsilin səviyyəsini qaldıra bilər. İkinci növbədə nədir? İkinci növbədə uşağa uşaqcan oxumaqla, bizdə valideynlər var da evlatlarına deyir ki, oxuyub adam olarsa. Bunu uşağa uşaq ikən aşılanır ki, oxumaqla, elmlə, biliklə, savadla
artık savatla pul kazanma sahibi olasan, pul sahibi olasan. Üçüncüsü ve en başlıcası, uşaq özü, her bir uşaq ailesinin sosyal durumuna göre, her bir evlat bir aileden çıkar. Ailesinin sosyal durumuna göre evinde çətinliyi olanda çalışacak ki, necə ki, kimin evində çətinlik olanda gedir, işləyir, evinin çətinliklərini aradan qaldırır. Evə yük olmasın. Bunun yetkinlik yaşına çatmaq üzrə olan, adətən 7-dən 11-ə olanlar bunu dərk edəcək, digərləri körpədir. Özləri oxuyaraq öz tələbatlarını, yəni kitab, dəftərini təmin edəcəkdir. Nəticədə ölkədə təhsilin səviyyəsi qalxacaq, ölkədə uşaq üçün insanlar rəqabəti öyrəşəcək. Və indi sahil baba evdeyi, demokratik vəziyyət yaxşıdır, uşaq pulu verməyək. Tamam, demokratik vəziyyət yaxşıdır, uşaq pulu vermək. Uşaqlara pulu elmin inkişafı üçün, təhsil inkişafı üçün ver. Niyə vermirsən? Aydındır. Təhsil, bu o deməkdir ki, Afin xanım, təhsil nazirliyindən ildə 3 milyard manat ayırma, ayrılsın dövlət büdcəsindən 4 milyard manat. Bu fəlakət deyil. 1 milyard manatla mən dediyim konsepsiyanı həyata keçirmək olar. Çox rahatlıqla. Niyə etmirlər? Etmək istəmir Sahil müəllim. Aydın, etmemek için de bahaneler aktarır. Başka...